Məriz və mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimiz, xüsusilə dua edərkən məni unutma deyənlərimiz, həkimlərdən əllərini, ümidlərini üzüb, həkimlər həkimi, rəhman və rəhim olan Allahımıza ümid bəsləyən xəstələrimizin tezliklə sağalmalarından ötürü sələvat şükür. Allahumma səllə əla Muhammed. Övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olanlar, xüsusilə o ailələr ki, bir neçə ildir övlad arzusundadır, amma artıq olmamasına görə anlaşılmamazlıq səbəbindən ayrılma astanasındadırlar. Onların oğul qız fərq eləməz, gözəl payla Rəbbimizin verdiyi oğul da, qız da gözəldir. O sevinci yaşamalarından ötürü Peyğəmbər aldı. Peyğəmbərə sələvat şükür. Allahümme səllə əla Muhammed və ali Muhammed. Din uğrunda, vətən uğrunda, başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda İmam Hüseyn əleyhissalam olmaqla, Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş şəhidlərimizin ruhlarını salavatla yad edək. Allahümme səllə əla Muhammed və ali Muhammed. Zəmanı imami, ağamız imam-ı zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat şükür. Allahümme səllə əla Muhammed. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Rabbişrah li sadri və yessir li əmri və hlul 'uqdatan min lisani yafqahu qawli. Qala'l-hakim fi muhkam kitabihil-karim. Əuzu billahi minəş-şeytanir-racim. Qul əuzu bi rabbil fələq min şərri mə xələq və min şərri qasiqin izə vəqəb və min şərri nəffəsati fil uqad və min şərri hasidin izə hasəd. Sadəqəllahul aliyyul azim. Peyğəmbər alı, Peyğəmbərə sələvat şükür. Allahümme səllə əla Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, bizi izləyən bütün dəyərli əzizlərimizə. Allahdan diləyək bu mübarək günü, bu cümə gününü cümlə bəşəriyyətə, müsəlmanlara, əhl-i beysevərlərə mübarək qərar versin. Amin. Bildiyimiz kimi, bugün həftə günləri içərisində ən gözəl, ən mübarək, ən bərəkətli bir gündür. Məhz o gündür ki, sonuncu xilaskarımızın, sonuncu höccətimizin gəliş günüdür. O gündür ki, bu xilaskarımızın gəlişi ilə, imamımızın gəlişi ilə yer üzərindən haqsızlığın aradan gedərək haqqın ədalətin və zülmün sitəmin kökünün kəsilərək sülhün əmniyyətin yer üzərində bərqərar olacağı bir gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Əgər ömrümüz vəfa qılmazsa, o günə dək həyatda ikən o gün üçün öz vəzifələrini tam dürüst yerinə yetirən bəndələrdən qərar versin. Amin. Bugünkü mövzumuz həsəd mövzusudur. Paxıllıq və qəbul edə bilməmək mövzusudur. Quran-ı Kərimdə bununla bağlı bir çox ayət-i şərifələr var. Amma mən məhz sözümün əvvəlində elə bir çoxlarımızın əzbər bildiyimiz Fələq surəsini oxudum və elə onun da ətrafında danışacaq. Həsəd, paxıllılıq bildiyimiz kimi bir mənəvi xəstəlikdir. Yəni, insanın bu xəstəlik hətta fizioloji cəhətdən də cismində də ona rahatlıq verməz, aramlıq verməz. Uca Rəbbimiz
Fələq surəsində Qur'an-ı Kərimin 113-cü surəsidir. 114 surədən ibarətdir. 113-cü surəsidir. Və orada Bismillahirrahmanirrahim hərfi tərcüməsinə baxaq, sonra şərhinə, təfsirinə, izahına keçid alaq. Qul əudu bi rəbbil fələq min şərri mə xələq və min şərri qasiqin iza vəqəb. Ayədə Uca Rəbbimiz buyurur, ya Peyğəmbər, de, mən o dan yerinin Rəbbinə, yəni sübh çağının vaxtının Rəbbinə sığınıram insanların şərrindən, o pis insanların pisliyindən, pis etdiyi işlərdən. Və hətta ayət-i şərifədə mövzumuzdan kənar olsa da, və min şərrin nəffasatı fil uqad, düyünlərə üfürən qadınların şərrindən. Yəni, buradan məlum olur ki, o pis əməllərlə, bəyənilməyən əməllərlə statik göstəriciyə görə bu günümüzdə də xanımların sayı kişilərdən daha çoxluq təşkil edir. Və min şərrin nəffasatı fil uqad, düyünlərə üfürən qadınların şərrindən. Ola bilər, sən deyə bilərsən ki, mən o pis əmələ inanmıram və yaxud da cadı və bu kimi şeylər pis əməl yoxdur. Sən bunu qəbul etməyə bilərsən. Amma Qur'an-ı Kərimdə açıq-aşkar ayət-i şərifə varmış və hətta bu ayənin nazil olma, surənin nazil olma şəni nüzul, yəni eniş səbəblərinə baxdıqda hədislərdə bir yahudi qadını tərəfindən Peyğəmbər salavatullaha edilərək bir quyuya atıb, İmam Əli əleyhissalam ardicə gedir və düyünləri aça bilmədikdə bu Nas və Fələq surələr nazil olaraq hər oxuduqda düyünün biri açılarmış deyə hədislərimizdə keçir. Deməli, və min şərrin nəffasatı fil uqad. Baxın, bunu tam başa düşmək üçün ola bilər sən məsələn bir şeyi qəbul eləməyəsən, amma o edilərsə sənin qəbul etmədiyi görə səndə təsir etməz, onun səndə bir təsir olmaz deyə belə bir şey yoxdur. Misal olaraq, bir suyun tərkibində əgər kefləndiricilik varsa, zəhərləyici maddiyə sahibdirsə, sən deyəsən, mən bu suyu içsəm də zəhərlənməyəcəm, əgər onun zatında, kökündə zəhərləyici varsa, sən ona inanmasın da belə, içsin amma o səndə öz təsirini göstərəcək. Bu qaçılmaz, danılmaz, inkar edilməz bir faktdır, faktlığında da qalır. Bu pis əməl də Allah pis insanları hidayət olarlarsa, hidayət olmazlarsa məhv-i nabud etsin. Pis insanlar, o paxıl insanlar da ayədə ki qeyd olunacaq, sən onlara bir pislik etməsən də onlar sənin uğurları həzm eləyə bilmir. Hətta ona bir arpa qədəri belə pisliyin keçməsə də belə, amma onlar yenə rahat ola bilmirlər. Sənin uğuruva, sənin qazancıva büsbütün sahib olub yiyələndiyin nələrisə həzm edə bilmirlər. Və min şərrin nəffasatı fil uqad, düyünlərə üfürən qadınların şərrindən deyərək, Allahım, sənə sığınıram, pənah aparıram deyə. Sonuncu ayət-i şərifədə, və min şərri hasidin izə həsəd. Bu ayənin üzərində dayanacaq və mövzumuz da həsəd mövzusudur, paxıllıq mövzusudur, bir daha xatırladırıq. Və min şərri hasidin izə həsəd və paxıl insanların Allahım, paxıllığından sənə sığınıram, sənə pənah aparıram deyə. Ümumiyyətlə, paxıllıq rəzil sifətlərdən bəyənilməyən və paxıl insanlarla insanlar dostluq eləməz. Bir yerdə oturanda əgər sən hiss eləsən ki, onu dost kimi ki süfrəyə əyləşdirmisən, onda paxıllıq var, ikinci dəfə onunla bir süfrəyə bir masa arxasına əyləşməyəsən. Çünki o paxıllığından sənə ziyan verər və sənə gələn uğurlara sən bilmədən müəyyən maniyələr yarada bilər. Deməli, ümumilikdə paxıl insan ziyan və zərər verici insan olduğundan ayət-i şərifədə Allahım, paxıllıq edən insanın paxıllığından
sənə sığınıram, pənah aparıram deyə keçir. İmam Cəfər Sadiq əleyhissalam buyurur, La li hasudin ləzzətun. Bu paxıllıq elə bir şeydir ki, paxıl insan heç vaxtı heç nədən ləzzət ala bilmir. Çünki onu narahat edən həmişə bir səbəb var. Yəni, o yediyi çörəyi də belə ləzzətlə yiyə bilmir, sürdüyü maşını da, geyindiyi, məsələn, geyimi də. Çünki başqalarında gördükləri onu hər zaman nə edir? Narahat edir. Amma bir şey də başa düşmür ki, bu həsəd insanın cismi, fizioloji baxımdan onun xəstəliyinə də səbəb olur. Yəni, həsəd yeganə, belə deyək, bəyənilməyən və fəsadı olan, insanda olan xarakterlərdən, xasiyyət və xüsusiyyətlərdən biridir ki, insanın özünə də ziyan verir. Yəni, daima sən gərginliklə yaşamış olsan, daima elə o fikirlə, nəticə etibarilə sənin öz cəsədində, öz vücudunda fizioloji baxımdan deformasiya, çöküntü baş verəcək. Yəni, o qədər çox insan yaşaya bilməz, o qədər çox irəli gedə bilməz. Əgər biz baxmış olsaq hədislərə, görərik ki, həsəd nəticəsində nələr baş verir. Mən bir neçə tarixi nümunə, İmam Cəfər Sadiq əleyhissalam hədislərinin birində Üsul-ü Kafi 2-ci cild 289-cu səhifədə bu hədisi qeyd edir, qeyd olunub bu hədis. Deməli, Üsulül Kufr səlasətun. Allaha küfr etməyin əsas təməlli 3 cəhətdir. Yəni, 3 iş, 3 əməl küfrə səbəb olar. Və küfrün də elə kökü, qayəsi bunların olmasından pöhrələnər, vücuda gələr. Bir sözlə, küfrün kökü üçdür. Birincisi, əl-xirs, və sani əl-istikvar və salis əl-həsəd. Hərislik, buna diqqətlə qulaq asaq. İnsanı küfrə aparan, Allahdan uzaqlaşdıran əsas üç səbəb var, üç amil var. Birincisi, aşırı hərislik. İki, təkəbbürlük, xütpəsəndlik, eqaislik, özündən başqa heç kimi görməmək və qəbul etməmək. Üç, həsəd, paxıllıq. Və bunun tarixi misallar, nümunələrin örnəklərini gətirək ki, deyə bilərsən, axı, hərislik necə insanı küfrə apara bilər? Allahdan küfür, yəni Allahın sözündən çıxmaq, Allahın ona verdiyi nemətlərin şükürünü yerinə yetirməmək, görməməzlikdən gəlmək bu mənada. Əgər baxsaq, o vaxt ki, Allah Teala Həzrəti Adəmi öz qüdrətindən yaratmışdı, insanı da yaratmaqdan məqsəd, Allahın sənin mənim ibadətmə ehtiyacı yoxdur ki, əgər desək ki, namaz qılmasaq, Allahın missiyası yerinə yetirilmir və yaxud da ki, Allah sənin mənim namazıma qalıb, belə desək, onda nəuzu billah Allahda möhtaclıq sifəti olar. Yəni, axı biz deyirik, etiqadı baxımdan əqidəvimiz budur ki, etiqadımız budur ki, qəniyyum bizzat. Allah hər şeydən, Allahu Samed, Allah hər şeydən nədir? Ehtiyatsızdır. Əgər desək, bizi yaratmaqda uca Rəbbimizin bizim ibadətimizə ehtiyacı vardırsa, onda uca Rəbbimiz möhtac, qəni yox, möhtac olar. Buna görə də deyil. Ortaq belə bir nəticəyə gəlmək olar ki, uca Rəbbimiz öz potensial imkanlarını, öz qüdrətlərini, öz bacarı və istedadını ortaya qoymaq üçün şah əsəri olan insanı xəlq eləyib. Yəni, insanda olan bu istedad nəticəsində uca Rəbbimizin əzəmət və qüdrəti dərk olunsun deyə. Bir sözlə, Həzrəti Adəm əleyhissalamı yaratmışdı və Həzrəti Adəmin
yaradılışından sonra xanımı Həvva, yəni bəşərin ata anası, ilk ata anası sayılan Adəmlə Həvva aleyhimussalamları yaradır. Behişdə hər şey sizindir deyir, amma vələ təqrəbə hazihi şəcərə. Bu ağaca neynəməyin? Yaxınlaşmayın. Dünyada da bu şeylərlə rastlaşırıq. Ha? Bəzən görürsən ki, adam hər şey varkən nəyə ki toxunmamalı idi, hər şey qalır, gedir ona toxunur. Biz hələ yaşadığımız, gördüyümüz misallar qalsın bir yana, Quran məntiqi ilə buyurur ki, fə innə Adəm aleyhissəlam xinə nuhiyə aniş şəcərə həmələhu əl-xirs ələ ən əkələ minhə. Hərisliyin bariz nümunəsi, hər şey yeyilməsi icazəli olduğu halda bu ağaca yaxınlaşma. Biz demirik ki, Allah onu haram eləmişdi. Yox, yəni, məsələn, bunu eləməsən yaxşıdır, amma elədi. Məsələn, bəzən görsən, ata övladına tövsiyə verir, deyir, əbala, belə şey eləmək olmaz. Görsən eləyir, deyir, və demişdim axı, eləmək. Yəni, bir var ki, tələb şəklində günahı və s. amma olmasa yaxşı olardı, amma elədi. Onun orada, indi hədis-i şəriflərdə keçir, şeytan, iblis əleyhillənə vəl əzab, orada yaxınlaşır ki, sən bilirsən sənin Rəbbin niyə deyib buna yaxınlaşma. Çünki siz bundan yesəz mələk olarsınız, qalıcı olarsınız, burada həmişəlik qalarsınız. Bu dünya da belədir. Allah o həris insanlar görürsən, ən zəif nöqtələri onların hərisliyidir də. İşdə də belədir, ailədə də belədir, cəmiyyətdə, kollektivdə də. O həris insanları həris olduğu nələrlənsə o arı şiriyə gələn təki şirnikləşdirib öz məqsədlərinə çatandan sonra onu lazımsız əşya kimi kənara atırlar. Ona görə insan oğlu, insan bəşər gərək bu məsələdə biraz o hərislik məsələsində son dərəcə diqqətli olsun. Çünki orada ortada olan biraz özünü zirənk kimi göstərən insanlar insanların o hərisliyindən mahirane suistifadə edirlər. Tarixdə bunun bariz nümunəsi Muaviyə əleyhillənə vəl əzab Cöhdə İmam Həsən əleyhissalamın xanımı, onun vasitə, öz xanımı vasitəsilə zəhərlənibdir İmam Həsən əleyhissalam. Onu necə vəd vermişdi, necə həristi ilə? Dedə, əgər sən bu işi görsün, səni oğlum Yezdə alacaq və sənə küllü miqdarda pul məbləğ ki, boyun almışdı. Əlqissə, əlqərəz mövzumuz o deyir, amma orada da həristi keçirdi ya, hədisin izahına görə onu qeyd eləyirəm. İmamı, behiş cavanlarının ağasını, o imam ki, Peyğəmbər səlavatullahı gələndə ayğına qalxardı. O imam ki, Peyğəmbər səlavatullah namaz qılanda, kürəyinə minəndə səcdəni o qədər uzadardı ki, könül xoşluğu ilə döşsün. Bir sözlə, dövrün imamı, zamanın imamı hərisliyi gör, səbəb oldu ki, belə bir şəxsiyyəti öldürsün. Elə ki, işini tamam elədi, gəldi qəsrə saraya, Muaviyə əleyhillənə əzabın yanına. Muaviyə dedi, al o pul məbləğ miqdar ki, demişdim, olsun sənin. Bu işi gördün. Axrican tamamla. Amma səni oğlum Yəzidlə evləndirə bilmərəm. Deyir, axı, bə söz vermişdin. Dedin, həm belə, həm də məbləğ birini. Deyirsən, bu dünya malı qarşılığında dövrün zamanın imamını əgər zəhərləmsənsə, bir gün bunun qarşılığında oğlum Yəzdi də zəhərləyə bilərsən. Yəni, görürsünüzmü, hirs, hərisliyə görə necə su istifadə edib sonra lazımsız əşya təki fiqur kimi istifadə edilir və kənara qoyulur. Deməli, küfrün kökünü təməlli üç şey, üç əsas təşkil edir. Birinci, hərislikdir. Uzar Rəbbimiz
Həzrəti Adəm əleyhissalama demişdi, bu ağaca yaxınlaşma, amma hərislik nəticəsində yedi və behişdən nə oldu? Qovuldu, kənarlaşıldı, yer aləminə və s. İkincisi, istiqbar, təkəbbürlük, xütpərəst, özüə pərəstiş eləmək, ancaq özüyü görmək. Bunun da nəticəsi ən böyük bariz nümunəsi iblis əleyhillənədir. Fə iblis heysu umirə bis sücudi li Adəm fə əba. Elə ki, Allah Taala Həzrəti Adəm əleyhissalamı xəliq elədi, yaratdı. İblisə deyəndə ki, uçud, səcdə elə, dedi, ənə xeyrun min, mən ondan üstünəm. Xələqtəni mintinin və xələqtəhu minturabin. Məni oddan yaratmışsan, onusa torpaqdan yaratmışsan. O torpaqdan üstündür. Baxın, görün hansı məqamdan hara gəldi. Hətta bəzi hədislərdə var ki, yer kürəsində elə bir yer yox idi ki, iblis məlun orada ibadət eləməsin. Mələklərə imam cəmaat pişnamaz qarşıda durardı. Yəni, rəhbərlik, öndərlik, qabaqcılıq eləyərdi. Amma bir təkəbbürlük onu gör hardan endirərək və əbədi lənətlik və cəhənnəmlik etdi. Ona görə təkəbbürlük küfrün ikinci əsasın təşkil edir və üçüncü isə həsəddir. Mövzumuz da elə həsədlə bağlıdır, paxıllıqla bağlıdır. Bunun da bariz nümunəsi Quran-ı Kərimdə baxsaq, bir neçə ayət-i şərifədə Həzrəti Adəmin oğulları Habil və Qabilin əhvalatı keçir. Biz qərraba qurbanın, iki qardaş, ikisi də qurbanlıq, biri qoç qurbanı, biri əkinçi olduğundan buğda götürür və Habil heyvandarlıqla məşğul olub, qoçlar içərisində ən gözə gəlimlisini, ən qəşəngini, ən gözəlini seçərək, amma Qabilin əli gəlmir, ən gözəl növ buğdadan götürsün. Gətirir, onun qurbanı qəbul olur, bir işarət, bir işıq, bir qılcım. Bəlli olur ki, Həzrəti Adəmdən sonra Peyğəmbər kim olacaq? Qurbanı qəbul olan Habil. Qardaş, qardaşa paxıllıq nəticəsində bunu keçə bilmədiyindən bəşər tarixində ilk qardaş qətilinə imza atılır. Məyər bu günləri taxtac uğrunda ata oğlunu, oğul atasını, məsələn görürsən bəzi post dairələrdə, məsələn hiss eləyəndə qardaş onun yerinə və yaxud da namizəd kimi müəyyən işlərdə hiss eləyəndə məyər qardaş qardaşının həbs etdirdiyinin şahidi olmamışıqmı bu yaşda? Məsələn, qonşu ilə ölkələrdə və s. baxsaq, öz övladını, yəni atanın yerinə gəlməsin. Bu, uşaq vaxtı o qədər şuuru baxımdan inkişaf etmədiyimizdən və dünyala o qədər məlumatlı olmadığımızdan biz filmlərdə görürdük. O, məsələn, əmisini qətlə yetirən, məsələn, qardaş-qardaş, amma müəyyən yaşa dolduqdan sonra baxdıq ki, elə filmdə olanlar da reallıqdan götürüb bir senarist, bir rejissorun öz, yəni bu olmayan fantastikasıdır. Yəni, şahid olduqlarından təəssüratını film üzərindən nümayiş etdirib. Yəni, o səbəbdən Həsəd fə İbnə Adəm heysu qatilə əhaduhuma sahibəhu. Həsəd nəticəsində, paxıllıq nəticəsində qardaş qardaşını qətlə yetirdi, qardaşını öldürdü. O nöqtəyi nəzərdən həsəd, paxıllıq insanı öldürəcək qədər daxili potensiala, o pisliyə, rəzalətə sahibdir. Hətta tarixdə var, bir qonşu qonşudan, yəni onun günü gündən çiçəklənməsindən, pöhrələnməsindən, maddi cəhətdən, hörmət, şöhrət baxımından artmasını qəbul edə bilmir, quldarlıq dövrü olub. Bu, Dastan-ı Rastan Mürtəza Mütəhərinin bir əsəri var, Doğru olan hadisələr, hekayələr kitabı var. Təqribən bir
97, 98, 27, 28 il bundan qabaq oxumuşdum bu. Tam mövzu olaraq eynidir deyə yadıma düşdü. Orada deyir, gedir bazardan bir qul alır, gətirir. Məsələn, heç ata oğluna baxmayan tək baxır. Ata oğluna acılanar, səsin qaldırar, bu heç onu da eləmir. Bunları hamısını eləyəndən sonra, ilini unutmuşam, neçə ildən sonra bu hələ qul kimi alıb, amma buna bir qul kimi davranmayıb də. Və sonda deyirsən, bilirsən mi mən səni niyə almışam, niyə belə bəsləyirəm və s. deyir, yox. Deyir ki, istəyirəm sonda o qonşumun uğurlarını həzm eləyə bilmirəm, onu öldürəsən, qətlə yetirəsən. Bu qul deyir ki, sən mənə atadan artıq olubsan. Nə desəm, mən sənin sözündən çıxa bilmərəm, amma axı o insandan bir pislik görməmişəm. Axı insan qətlinə mən niyə qanla əl bulamalıyam və s. Bu çox israr eləyir. Bu qul deyir ki, istəyirsən məni öldür, haqqım boynumda çoxdur. Yəni, heç atam mənə eləmədiyi hörməti sən mənə eləmirsən. Atanın oğluna eləmədiyi yaxşılıqları mən səndən görmüşəm. Amma bu işi mən eləyə bilmərəm. Çox deyir, razılaşmayanda deyir, onda mənim başımı kəs. Aparat onun həyətinə, qapısına get şikayət elə. De ki, bu onu. Yəni, hadisənin dərinliyini bir siz düşünürsünüzmü ki, bu paxıllıq gör hara qədər insanı, hansı cinayətə əl atmağa, hansı qana əlini bulaşmağa vadar eləyir. Hadisənin davamı var, uzun və s. Amma bu hissəsini ilə bu qədərini kifayətlənirəm ki, yəni insan paxıllıq nəticəsində rahatlıqla adam öldürməyə qədər özündə cəsarət tapır, cəsarət toplayır. Yəni bu qədər potensial təhlükəli bir insanın içində olan bu hissdir. Deməli, hədisdən məlum oldu ki, usulül kufri səlasətun. Küfrün əsas üç kökü var. Yəni, bu üçündən qaynaqlanır. Birinci, hərislik, ikinci, təkəbbürlük və üçüncüsə, həsəddir. Bu, paxıllıqdır. İmam Cəfər Sadıq əleyhissalam buyurur, Qalə innəl mu'minə yəqbit və la yəxsud və l-münafiqu yəxsudu və la yəqbit. Mümin, Allaha inanan insan qibtə edər. Qibtə, yəni onda görürəm, sevinirəm. Deyirəm Allah, onda da olsun, elə onda olan istəyərəm, məndə də olsun. Bu, gözəl xüsusiyyətdir. Yəni, onda olanı özündə olmaq istəmək bu paxıllıq deməkdir. Məsələn, görürsən, deyirsən ki, misal, o bəzən anaların duaları gözəldir. Ən gözəl dualardan mənim yadımdadır ki, öz anamdan da işitmişəm və elə başqaları da əminəm ki, elə bütün analar belə dua eləyirlər, məsələn də, başqalarını sonda deyir Allah, mən də balalarım onun içində. Birinci başqalarını dua eləyir, eləyir, deyir ki, mən balam da onun içərisində. Yəni, bu doğrudan da elə ana duasıdır. Ana qəlbinin o zənginliyi, dərinliyindən xəbər verən bir ifadədir. Demək, bir sözlə, həsəd insanın təkcə mənəviyyatına deyil, hətta onun fiziyoloji baxımdan özündə də büruzə verir. Paxıl insanlar həmişə narahatdır və həmişə də narazıdır. Görürsən, elə hər şeydən narazıdır. Məsələn, ailədə olan da ola bilər, cəmiyyətdə olan da ola bilər, çevrə. Baxırsan, elə anca naşükür, anca. Məsələn, Allah verəndə belə deyir, o belə elədi, sən belə elədin. Məsələn də, həm yaşıdsız, hə, onun məsələn də, gəlir bu qədərdir sənin. Qardaş, sən başqalarının gəlinə görə niyə narahatsın? Axı, başqasının qazancı səni niyə narahat eləməlidir? Yəni, bir sözlə fiziyoloji baxımdan rahatlığı yoxdur. Yəni, nə yatmağı yatmaqdır, nə durmağı durmaqdır, nə yaşamağı yaşamaq. Bir sözlə, yəni, büsbütün vücudu təlatüm içərisindədir. Çünki hər gün o başqasının uğurunu görəndə narahat olur. Başqasında əldə etdiyi bir naliyyət onu narahat edir. Ona görə hədisdə keçir, Lə li hasudin ləzzətun.
Yəni, paxıl insanın yaşayışında ləzzət deyiləsi bir şey ola bilməz. Yəni, yaşayışı stres, narahatçılıq, gərginliklə dövr eləyər. Və bununla bağlı son bir hadisə bir dəfə biz çıxışların birində, xütbələrin birində demişdik, amma paxıllığın hətta dostu-dostu öldürəcək qədər zərərli bir xislət olduğunun bariz nümunəsi tarixdə var. Oxuyurdum, elə mövzu ilə uyğun qarşıma çıxdı. Həzrəti İsanın öz dostu ilə üç çörək söhbəti var, üç çörək əhvalatı var. Deməli, bir gün Həzrəti İsa aleyhissalam öz yaxın dostlarından biri ilə səfərə, səyahətə çıxır. Gəlirlər bir yerə, bir kəndin məntəqənin kənarına. Həzrəti İsa aleyhissalam buyurur ki, ged o kənd əhlindən bir qapını döy, bir evdən bir çörək al, yiyə yolumuza davam edir. Gəlir, əvvəllər, bir 30 il əvvəl bəzən görərdin o qonaqlar da bu cür idi. İndi bir 30 ilin içərisində adətlər də, mental qayda, qanunlar, dəyərlər də dəyişib. O özü ən ağırlı yerlərimizdən biridir. Gəlir bu dostu, qapını döyür, çörək istəyir. Ev yiyəsi, indi adətən görsən o rayon yerlərində o təndir isti çörək yoldan keçənə təklif eləyirlər, məsələn, verirlər, qoxusu keçəndə nəfsi çəkər deyə, qalmasın deyə. Biz uşaqlıqdan belə şeylərin, yəni canlı şahidi, əminəm siz də bizdən daha çox şahid olmuşsunuz. Deməli, dostu gəlir, qapını döyür, ev yiyəsi iki çörək verir. İndi bu da yiyən imiş, biraz indi aclıq da güc gəlib, gələ-gələ yolda çörəyin birini yiyir. Gəlir Həzrət İsa aleyhissalam namaz üstü olur, namazı qutarandan sonra nuş eləyirlər, yeyirlər. Həzrət İsa aleyhissalam ta bir peyğəmbər idi ki, İhyaul Ənbat. Allah hər peyğəmbərə bir möcüzə vermişdi. Həzrət İsa aleyhissalama da ölüləri diriltmə möcüzəsi. Məsələn, tutaq ki, mənim atam dünyasını dəyişib 20 ildir, gələrdi, məsələn, atasını dirildərdi oğlu ilə, danışardı. Və yaxud məsələn olub biri zamanında ki, bilib atasından qızılı qalıb, amma qəfil gedib yerini bilmirlər, tapa bilmirlər, dirildərək yerini və s. Bu tarixi bir əhvalatlardır. Buradan keçirəm, çünki mövzumuz odur deyə üzərində çox dayanmıram. Deməli, Həzrəti İsa aleyhissalam söhbət əsnasında bu dostundan soruşur ki, elə çörək bir dənə idi. Bilirək, gör tə bu demir də, yəni tərpənmir. Olur da adam yol gedəndə Ər-Rəfiqu fis-səfər, dost yolda tanınar. Çətinliyə düşəndə, pulu çəkəndə, pulun oğurlananda görək, pul verərsən, verməzsən. Mən səfərlərin birində şahid olmuşam, da ad çəkmirəm nə səfər nə idi. Deməli, iki dost yoldaş idi, bir yerdə idilər. Ailə idilər, yaxın idilər. Mən bunu nə o adamı tanımırsınız, nə də ki, heç mən onu şəxsiyyətinə, şərəf və ləyaqətinə toxunaraq da demirəm. Amma ibrət və nəsihət üçün bunu qeyd edirəm. Deməli, bir şeylər almaq istəyəndə gördüm, aralarında mübahisə xanım kişiyə deyir, bu deyir, yoxdur, almır və s. Nəsə öz ərkimi çatanlar arasında dedim, ola bilsin, yoxdur deyə. Yığışdıq bir şeylər, dedim, heç bilməsin də, qəlbində də qalmasın, alaq onu verək. Üstündən axşam xəbər çıxdı ki, filan kəsin cibindən pul çəkiblər. Nə qədər, məsələn, qədərini, məbləği qədərini icən yadımdadır, $800. Halbuki, mübahisə elədikləri, alacaqları 10-15 manatlıq üzərində idi. Yəni, bəzən bunlar hamısı həyatdır, ibrətdir, nəsihətdir. Fətəbiru ya ulil əlbab, ləalləkum tuflihun. Ey ağıl sahibləri, təfəkkür düşüncə sahibləri, gördüyünüz hadisələrdən ibrət çıxardın, bəlkə nicat tapanlardan olasız. Yəni, bu hadisələr bizim nicat tapmağımız üçün örnək nümunələrdir.
Dostu deyir ki, bəli, elə bir dənə idi çörək. Bir söz demir. Görür ki, ta demir də, yəni ki, demək istəmir. Gəlirlər, bir yerə çatırlar, bir ahımı, cürümü, ceyramı ovlayırlar, ətindən yeyirlər və Həzrəti İsa əleyhissalam deyir ki, istəyirsən sənə mən bir möcüzə göstərim, deyir hə. İşidir də ölüləri diriltmək. Həmin o ceyranı əvvəlki hala salır, qaytarır və durur, gedir. Bunlar dörə məqsədim. Həsədlə bağlı olan sonda bir hissəsidir. Həzrəti İsa aleyhissalam yenə üzüm tutur bu dostuna. Deyir ki, çörək neçədən idi? İstəyir bir dillənə. Deyir ki, ya işələ bir dənə idi. Gətirdim onu da elə bir yerdə yedik də. Elə bunu hər dəfə soruşursan, yenə boyun almır. Gəlirlər bir yerə yetişirlər. Həzrəti İsa aleyhissalam dostu ilə bir yerdə 3 küp qızıl tapırlar. Ah, bu dünya malı, bu dünya malı. Ailələri, qardaşları, oğlu, qızı, atanı, ananı bir-birinə vurub bu dünya malı. Xanımı kişidən, kişini xanımdan. Həqiqətən, mən özür istəyirəm böyüklərimdən, bəlkə bugün biraz çox haşiyyə çıxdım. Amma insan yaşa dolduqca bu dünya malının və dünyanın o çirkinliyini görəndə o keçən ömrü heyfin gəlir ki, mən buna mı görə, yəni ömrümü zay eləmişəm, buna mı görə mən ömrümü hədər eləmişəm? Yəni, düşünəndə, dərk eləyəndə insan biraz da Allaha yaxınlaşır, biraz da Allaha mərifəti çoxalır. Üç qızıl, Həzrəti İsa aleyhissalam deyir ki, düzdür mən bundan sənə verməyə bilərəm, çünki mən görmüşəm, mən tapmışam. Amma mən dostluqda sədaqətim var. Axı, bu yolu səndə mənlə gəlmirsən. Deyir, bəlkə sən olsaydın, heç verməzdin, ha? Deyərdim, mən görmüşəm, mən tapmışam. Bunu da tapmaqda bir əziyyətimiz də olmayıb. Amma mən münsif dostam, insaflı dostam. Bir küp qızıl mənim, bir küp qızıl al sənin, bu bir dənə də o çörəyi yiyənin. Həzrət İsa aleyhissalam bunu deyəndə bu dostu deyir ki, məni bağışda, utanırdım demək, elə çörək mən kimmişəm. Ortada küp qızıl var, kim keçər küp qızıldan? Deyir, məni bağışda, utanırdım deyəm, çox azmışdım. Nəfsimi saxlaya bilmədim, özümü boğa bilmədim, elə çörək mən kimmişdim. Həzrət İsa aleyhissalam deyir, mən elə başından bilirdim, amma al bu, bir küp qızıl da demişəm çörək yiyənin, bu olsun sənin. Alam mən öz payımı da verirəm. Bu üç küp qızıl sənin, sən ki səndə, mən ki məndə. Artıq bizim dostluq, qardaşlıq bağlarımız qırıldı. Sən bir küp qızıla görə illər dostluq, qardaşlığı və kənarlaşır. O, nə bilim deyir, gün görməyən dayçalar gün gördükdə neynəyər, məsələn ardı biraz başqa cürdür. Bu indi pul görməyib, pulu görüb indi qalıb o deyir, kəsib pul tapdı, qoymağı yer tapmadı, gecə də gəlir sayır, yuxudan durur da sayır. Tabi bu üstünə mələklər artırıb üstündən götürməyəcək ki, axşam sahib qoymuşsansa oradadır da. Görsən elə gündə vaxt tapan kimi elə bir neçə dəfə onu sayır. Nəysə bu hissəsindən keçək, bu pul qarşısında küp qızıllar qalıb belə, deyir, üç dost oradan keçəndə hekayəmizin mövzumuza, paxıllığa aid olan hissəsi burasıdır, bu hissəsidir. Üç dost oradan keçəndə görürlər bir nəfər, üç küp qızıl. Dostlardan biri deyir ki, biz bunun əlindən tutub alsaq, haradasa gedib şikayət eləyər, məsələnin üstadçılar. Gəlin elə bunu burada öldürək, səhrada da bizdən başqa kim var? Pulunu əlindən alaq, bu üç qıl. Bizdə üç nəfərik də, hərəmizə bir küp qızıl. Nəsə razılaşırlar, onu qətlə yetirirlər, cəsəd ortada hələ. Üç küp qızıl, hərəsi birini və bir nəfər deyir ki,
biz bunu basdırmaq üçün, etmək üçün həmi yorulmuşuq, xörək yemək və müəyyən alətlər. Kəndə birimiz gedə yaxın yerlərdən həm xörək ala, həmi bunu basdırmaq üçün bəzi şeylər. Əl qissə, əl qərəz, ikisi qalır orada, biri gəlir. Deyir, bu gələn özündə fikirləşir ki, axı orada dünya malı var, həsətliyi, paxıllıq da, ha? Mən onların ikisinə güc gələ bilmərəm. O iki nəfər öz pullarını cızır. Bu çörək ardıca, xörək ardıca gedən öz, amma təqdir-i ilahi gör Xaliq-i Subhan nə cızır, plan cızır da. Biz bəzən bir-birimizin haqqında planlar cızırıq, amma həqiqi plan cızan elə Allah özüdür. Bu iki nəfər dostlara baxa, dostlardan biri deyir ki, mən bir söz demək istəyirəm, amma bilmirəm bu sözü məndən necə qəbul eləyərsən, mən haqqımda nə başa düşərsən, deyir, deyir, görüm, nə məsələ? Deyir, əgər razı olsun, o gələndə biz onu öldürək, onun da payını öz aramızda bölək. Dostlar, ha? Deyə bilərsən bir hekayədir, olub-olmayıb, bir qıraq qoy, amma bir dünya dolu insanı həyatda ayıldacaq və nəsihət götürəcək biri bu. Bir ibrət dolu hekayədir. Əl-qissə, əl-qərəz, bu iki dost razılaşır ki, o gələn deyil, onu da qətlə yetirsinlər, ondakı bir sikkə, bir kisə qızılı da alsınlar, öz aralarında bölsünlər. Amma bu onların haqqında nə düşünür? Fikirləşir, deyir ki, onlar iki nəfərdir, mən onlara güc gələ bilmərəm. Elə onlara apardığım xörəyə zəhər qatım. Onlar yesin, zəhərlənsin, elə biraz da zəhəri artıq eləyim, elə yerindəcə, belə deyək də, saatlarla çəkməsin, vaxt gedməsin. Elə yerindəcə bitikə loxma ağzına alan kimi, atan kimi ölsün, ikisinin də payını götürüm, gedim. Onlar orada plan cızır, bu da burada plan cızır. Deməli, o iki nəfər bu çatacaq həmin heç süfriyə oturmamış onu qətlə yetirirlər. Deyirlər, indi elə gətirdiyini yiyək, sonra bu ikisini də bastıraq, qızılları götürək, gedək. Yeyirlər, ikisi də orada. Dörd cəsəd yerdə, üç balaca kisə, qızıl kisələrdə yerdə, yanlarında. Həzrət İsa aleyhissalam qaydanda üç kisə qızılı götürdü, dünya malı budur. Paxıllıq üzündən dost-dostunu satar, dost-dostun öldürər. Hamısı gedər, amma dünya malda yenə yerində qalar. Özləri ilə də heç nə aparmazlar. Yəni, bu paxıllıq mövzumuz ki, bugün paxıllıq mövzusu idi. Çalışdım ki, biraz onun o həqiqətini az da olsa sizinlə bölüşəm, paylaşam ki, bu qədər yəni insanı öldürə biləcək gücə malik olan bir insanın içində yatan potensial bir gücdür, qüvvədir. Allah bizi paxıllıqdan uzaq eləsin. Allah bizi paxıl insanlarla dostluq, yaxınlıq etməkdən uzaq eləsin. Allah bütün pisləri hidayət olarlarsa, bütün paxılları hidayət olarlarsa, hidayət olmazlarsa məhv nabud eləsin. Allahdan diləyək, Allah qəlbimizi kinlə, küdurətdən, paxıllıqdan uzaq eləsin. Amin. Allah bizi şər insanlardan, pis insanlardan, insani keyfiyyəti, şərəf və ləyaqəti olmayan insanlardan uzaq eləsin. Amin. Allahım, barəmizdə haqqımızda etdiyimiz duaları bizdən qəbul elə. Amin. Qəlbimizin dərinliyində olan hacətlərimizi, mətləblərimizi rəva ilə. Amin. Bütün ailələri bir-birinə mehriban qərar vericək. Amin. Allahım, bütün insanların, bəşərin, ümməti, İslamın qəlbindən kini, küdurəti, paxıllığı al cinən. Allahım, vəhdətimizi, birliyimizi, səmimiyyətimizi günü-gündən artır cinən. Dini İslama qüvvət ver cinən. Dinin düşmənlərini məhvi nabud et cinən. Şəhidlərimizə rəhmət elə. Amin.
Qazilərimizə acil şifa mərhəmət elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Allahım, məriz və mərizələrimizə acil şifa inayət elə. Övladı olmayanlara oğul qız fərq eləməz gözəl pay verməklə onları sevindir günə. Borcları olub qaytara bilməyənlərə Allahım öz ruzi xəzinəndən onları varlandıraraq borclarını qaytarmağa onlara yardımcı ol günə. Allahım, zamanı imamının zuhurunda təcil et günə. Xəta nöqsanlarımızı bağışlayaraq bizi o həzrətin sadiq dostlarından və sirdaşlarından qərar ver. Etdiyimiz duaların qəbuluna, hacətlərimizin rəva olmasına, Peyğəmbər və pak əhl-i beytinə üç uzalı sələvat zikr elə. Allahümə sələm, həmə, həmə.